Ouais, tu veux que je te marre un peu, hein, bon. Salam, tüm şutmalı, mətərsiz. Çox sağ ol, çox sağ ol, yaxşıyam, çox sağ ol. Tüm şutmalı, mənə mən sizin yanınıza məktəbə gələcəydim, elə yaxşı oldu, rastlaşdıq. Hə, buyur, eşidirəm sizi. Tüm şutmalı, mənim uşağım okuyan uşaqdır, ona niyə ki vermişsiniz? Hansı uşaqdır sizin uşağınız? Məllim, o hündür oğlan var, ya gözlərsiz kimi zəif olan o. Hə, hə, siz natiqi deyirsiniz, o Cəlalın börnündə oturanı. Bəli, məllim, bəli. Mən sual cavab vermişdim uşaqlara. O da cavabını böyründəki Cəlaldan köçürmüşdü. Məlim, mənim uşağım çox yaxşı oxuyandı. Yəni, inanmıram ki, kimdənsə köçürəm. Yox, mən əminəm ki, o Cəlaldan köçürmüşdü. Yaxşı, məlim, siz necə sübut eləyə bilərsiniz ki, mənim oğlum Cəlaldan köçürmüşdü? Çünki Cəlal 5-ci suala cavab yazmış ki, bilmirəm. Hı-hı. Sizin uşaqda yazmışdı ki, Cəlal bilmirsə, mən heç bilmirəm.